Lerik və Astaranın şəfalı dağlarından süfrənizə əvəz edilməz vitamin immunun gücləndirici təbii bal gətiririk. 3 kilogram alana da 1 kilogram hədiyyə. Sifariş etmək üçün aşağıdakı nömrələrdən müraciət edə bilərsiniz. Müasir Müsavat Partiyasının sədri Hafiz Hacıyev Xankəndi şəhərinin meri olmaq istəyir. Konkretas xəbər verir ki, o bu barədə Space TV-nin qırmızı xətt verilişindəki çıxışı zamanı bildirib. Hafiz Hacıyev deyib ki, ondan başqa heç kim Xankəndidə yaxşı qayda qanun yarada bilməz. Partiya sədri Xankəndidə yaşayan ermənilərin dilini ondan yaxşı heç kimin bilmədiyini vurğulayıb. Mən Qarabağ ermənilərini öz bildikləri dildə başa salacağam ki, əgər bizimlə yanaşı yaşayırsınızsa yaşayın, yaşamaq istəmirsinizsə öz xoşunuzla buranı tərk edib gedin. Hafiz Hacıyev hazırda Xankəndidə məskunlaşan separatçı Törtü Küntünün başçısı Aray Qartunyan ve onun əlaltılarından qorxmadığını, onların öhdəsindən gələ biləcəyini qeyd edib. Mən ermənicədə yaxşı bilirəm ve qısa zamanda Xankəndidə qayda qanun yaradacağım deyə Hafiz Hacıyev əlavə edib. Hafiz Hacıyev Xankəndi şəhər icra hakimiyyətinə rəhbər göndərilməsi üçün Azərbaycan hökumətinə müraciət edib. Mən ölümdən qorxmuram ve təşkil edib məni göndərsinlər Xankəndiyə. Ermənistan mətbuatı məlumat yayıb ki, Azərbaycan Prezidenti İlham Əliyev ilə Ermənistanın baş naziri Nikol Paşinyan yanvarın 11-də Moskvada görüşəcəklər. Görüşü Rusiya Prezidenti Vladimir Putin təşkil edir və onun iştirakı ilə keçiriləcək. Paşinyanla görüş zərur edirsə, bu Tbilisidə hər hansı üçüncü tərəfin iştirakı olmadan keçirilməlidir. Yeni Sabah xəbər verir ki, bunu Müsavat Partiyasının sədri Arif Hacılı deyib. O qeyd edib ki, əgər Azərbaycan Prezidenti və Ermənistanın baş naziri arasında birinci görüş Moskvada olacaqsa, növbəti görüşün Ankarada Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğanın iştirakı ilə keçirilməsi şərt kimi irəli sürülməli və buna nail olunmalıdır. Bugün Kəlbəcərin Xudavəng Alban Manastırında yeni ailə qurmaq istəyən erməni cütlüyünün toy mərasimi keçirilib. Konkretas xəbər verir ki, bu barədə Vargonza Telegram kanalı məlumat yayıb. Xəbərdə deyilir ki, Mardakertdən Irina Gavrilyan və Xankəndidən Aram Berdiyan bugün Dadivankda evlənib. Manastırı qoruduqlarına və müharibədən sonra bu müqəddəs məkanda onlara evlənmək şansı yaratdıqlarına görə cütlük sülhməramlara təşəkkür edib, deyə Telegram kanalı yazır. Qeyd edək ki, hazırda manastırın yerləşdiyi əraziyə Rusiya sülhməramları nəzarət edir. Putin və Erdoğan arasındakı münasibətlər mübahisəli vəziyyətlərdən birlikdə çıxmağa imkan verir. Yeni Sabah xəbər verir ki, bunu Kremlin mətbuat katibi Dmitri Peskov bildirib. Onun sözlərinə görə Rusiya və Türkiyə nəhəng oyunçulardır. Bizim ölkələr regionda sabitlik və təhlükəsizliyə yardım edə bilən nəhəng oyunçulardır. Dağlı Qarabağ münaqişəsi ilə bağlı razılaşmadan danışan Kremlin sözcüsü vurğulayıb ki, Prezident Vladimir Putinin Bakı və İrəvanla dostluq münasibətlərini dəstəkləməsi sülh razılığını əldə etməyə kömək edib. Böyük Turan ordusu qurulur. Türkiyə Orta Asiyadakı Türkiyə Respublikaları ilə yeni bir hərbi siyasi blok yaratmağı planlaşdırır. Redaktoraz bu barədə Rusiyanın Kafkaski Komsomolet qazetinə istinadə xəbər verir. Məlumatda Türkiyənin Özbəkistan, Qırğızistan kimi ölkələrlə hərbi müqavilələr imzaladığı Qazaxıstanın Bayraqdar TB2 puaları alacağı öz əksini tapıb. Qeyd olunub ki, yeni hərbi ittifaqa qatılan ilk ölkə Türkmənistan olacaq. Qazetdəki məqalənin müəllifi Artyom Şarapov Böyük Turan ideologiyasından bəhs edərək Türk dövlətlərinin məhz bu müstəvidə birləşəcəyini vurğulayıb. Türkiyənin bölgədəki əsas rəqiblərinin Rusiya, Çin və İran olduğu diqqətə çatdırılıb. Fransa Prezidenti Emmanuel Macronun Ermənistanın baş naziri Nikol Paşinyana göndərdiyi SMS-ləri iki hissəyə ayırmaq olar. Müharibə getdiyi günlərdə göndərilən SMS-lər və zənglər və 9 noyabrdan dərhal sonra. Çünki bu iki mərhələ arasında böyük fərq var. Yeni Sabah xəbər verir ki, bu barədə politoloq Elxan Şahinoğlu bildirib. O qeyd edib ki, Macron müharibə getdiyi günlərdə ümumi prosesə təsir edəcəyini düşünüb. Macron Fransanın erməni lobbisinin üzvlərinə deyib ki, Paşinyan ona etdiyi zənglər zamanı ondan heç nə xahiş
xahiş etməyib. Halbuki Makron öz dəstəyini ifadə edib. Fikrimcə, Makron tam həqiqəti demir. Paşinyan müharibə getdiyi günlərdə məğlub olacağını anlayırdı və əlaqə saxladığı həmkarlarından əsas xahişi bu idi. Azərbaycana və Türkiyəyə təzyiq edib onları durdurun. Ola bilməz ki, Paşinyan Makrondan bunu xahiş etməsin. Sadəcə Makron o dönəmdə bu xahişi yerinə yetirə bilməzdi. Fransa Azərbaycan ordusunu necə dayandıra və Türkiyəyə necə təzyiq edə bilərdi? Makron bizi nə ilə qorxudacaqdı? Heç nə ilə. Fransanın Azərbaycanı durdurmaq üçün nə o zaman, nə də indi əlində gərəkli alətləri var. Bəs onda Makron nədən Paşinyanı SMS-lə bağlı açıqlaması ilə pis vəziyyətə qoyub? Axı Makron və Paşinyan qardaş kimi idilər. Görünür, Makron kapitulyasiyadan sonra Paşinyanı bagaja qoymaqla erməni cəmiyyətinə mesaj yolluyor ki, məğlubiyyətinizdə mənlik bir iş yoxdur. Əlimdən gələni etməyə çalışdım. Sizin başnazir pasiv qaldı. Qarabağ erməniləri Azərbaycan dilini öyrənir. Azərbaycan ordusunun uğurlu əks hücum əməliyyatından sonra Qarabağ bölgəsi 28 illik işğaldan azad olundu. Modernas xəbər verir ki, bölgənin erməni sakinlərinin Azərbaycana inteqrasiya olunması prosesi də başlayıb. Belə ki, Xankəndidə yerləşən Mesrop Maştot adına Universitet Azərbaycan dilinin tədrisinə başlayıb. Arayıq nə sən, nə də Rus sülh məramları Qarabağ ermənilərinin təhlükəsizliyini qoruya bilməzsiz. Konkret az xəbər verir ki, bu fikirləri Qarabağ sakini Lusina Xaçatryan Arayıq Artunyana ünvanladığı açıq məktubda vurgulayıb. Xaçatryan məktubunda daha sonra yazıb. Qarmir kənd sakini Lusina Xaçatryan olaraq sizə müraciət edirəm. Bu il dekabrın 24-də ərimlə Stepanakertdən Qarmir kəndinə qayıdarkən Azərbaycanlılar avtomobilimizə atəş açdılar. Xoşbəxtlikdən hadisə nəticəsində xəsarət almadıq. Biz ermənilərə arsaqda təhlükəsiz olduğumuza əmin edən şəxs kimi sizə demək istəyirəm ki, Azərbaycanlılar tərəfindən hərəkətlər onu göstərir ki, nə siz, nə də Rus sülh məramlıları təhlükəsizliyimizə zəmanət verə bilmirsiniz. Görünən odur ki, öz torpaqlarımızda təhlükəsizliyimiz o qədər də təmin olunmayıb. Əgər belədirsə, təhlükəsizliyimizin qarantı kimdir? Növbəti dəfə belə bir hadisənin qurbanı olmayacağımıza necə əmin ola bilərik? Növbədən kənar seçkilərdə Ermənistanın bütün siyasi qüvvələri xalq qarşısında çıxış edəcək. Konkret az xəbər verir ki, bu sözləri Ermənistan başnaziri Nikol Paşinyan mediaya açıqlamasında deyib. O deyib ki, ilk gündən müxtəlif qüvvələrin təmsilçiləri ilə növbədən kənar seçkiləri müzakirə edib, ancaq konkret tarixdən hələlik söhbət getmir. Paşinyan küçədə və meydanlarda hakimiyyətin istifasını tələb edən müxalifətin heç bir konstitusion yol təklif etmədiyini bildirib. Onun sözlərinə görə, müxalifət sənəcamında olan bütün təşkilatı və maliyyə imkanlarına baxmayaraq, meydana məhdud sayda insanı çıxara bilir. O, konstitusion mexanizmi də izah edib. Baş nazir istifa verir, parlament iki dəfə baş naziri seçə bilmir və özünü buraxır. Ya da konstitusiya dəyişikliyi edilir və parlament özünü buraxmaq səlahiyyəti qazanır. Ona görə də mən siyasi qüvvələri məsləhətləşməyə dəvət edirəm ki, bütün məsələləri müzakirə edək. Qeyd edək ki, müxalifət Paşinyanın erkən seçkilərin müzakirəsi ilə bağlı təklifini qəbul etməyib. Ruslar istədiklərini edirlər. Türkiyə hərbçiləri artıq Azərbaycandadırlar. Rusiya və Türkiyənin qurduğu ortaq mərkəz yanvar ayının ilk həftəsində Ağdamda fəaliyyətə başlayır. Bölgədə atəşkəsin pozulması ilə bağlı hər hansı bir hadisə baş verəcəyi təqdirdə həm Moskva, həm Ankara, həm də Bakı və İrəvanla birbaşa əlaqə qurulacaq və atəşkəs şərtlərinin qorunması üçün səylər göstəriləcək. Bölgədəki yoxlamalarla yanaşı Türkiyə hərbçiləri Azərbaycan silahlı qüvvələri ilə əməkdaşlıq çərçivəsində humanitar yardım və minalardan təmizlənmə fəaliyyətlərində də iştirak edəcəklər. Nokomentaz.telegraf.com istinadən xəbər verir ki, bunu politoloq Elxan Şahinoğlu deyib. Onun sözlərinə görə, bu qeyd edilənlər Azərbaycan üçün kifayət deyil. Bölgədə yerləşən türkiyəli hərbçilərin daha böyük səlahiyyətlərə malik olmasına çalışmalıyıq. Türkiyəli hərbçilərin səlahiyyətləri bölgədə yerləşən rusiyalı hərbçilərin səlahiyyətindən az olmamalıdır. Aydındır ki, bu Ermənistan hakimiyyətinin bölgədəki erməni separatçılarının və Rusiyanın maraqlarına cavab vermir. Ancaq bu bizim
bizi maraqlandırmamalıdır. Bizim üçün önəmli olan Dağlı Qarabağ üzərində nəzarəti tam bərpa etmək və yerdə qalan separatizmin kökünü kəsməkdir. Rusiya sülh məramları Dağlı Qarabağda yerləşdikdən sonra sualların sayı artıb. Həmin suallardan bir neçəsini sadalamaq olar. Rusiya hərbçilərinin erməni separatçılarının bayrağını qəbul etmələrinin anlamı nədir? Rusiya hərbçiləri Dağlı Qarabağdakı silahlı erməniləri niyə tərk silah etmirlər? Rusiya hərbçilərinin bölgədəki sayı 1960 nəfər olduğu halda niyə hərbçilər üçün daha böyük yerləşim yerləri inşa olunur? Rusiya hərbçilərinin bölgədə apardığı tikinti işləri Azərbaycan hakimiyyəti ilə razılaşdırılırmı? Rusiya hərbçiləri nəzarət etdikləri Laçın dəhlizində Ermənistandan Dağlı Qarabağa daşınan müəmmalı yüklər yoxlanılırmı? Elxan Şahinoğlu qeyd edib ki, zaman keçdikcə Rusiyalı hərbçilərinin Dağlı Qarabağdakı fəaliyyəti ilə bağlı sualların sayı artır və bu Azərbaycan cəmiyyətində böyük narazılıq doğurur. Bunun qarşısını almağın yolu Türkiyəli hərbçilərin bölgədə geniş statuslu fəaliyyətini təmin etməkdən ibarət olacaq. NATO-ya məxsus aviasiya və dəniz qüvvələrinin aktivliyinin artması ciddi insidentlərə səbəb ola bilər. Konkret Astasa İstinadən xəbər verir ki, bunu Rusiya Müdafiə Nazirinin Mavini Aleksandr Fomin bildirib. Onun sözlərinə görə cari ilin avqust və sentyabr aylarında Rusiya sərhədləri yaxınlığında Amerikaya məxsus strateji bombardımançı B-52H və B-B1-in 15-dən çox uçuşu qeydə alınıb. 13 oktyabrda Böyük Britaniyanın hərbi dəniz qüvvələrinin Dragon esminesi Xersones burnu istiqamətində Rusiya sularına daxil olaraq keçid edib. 24 noyabrda isə ABŞ-ın John McCain esminesi Böyük Piotr körfəzinə daxil olub. Bu hərəkətlər açıq şəkildə təxribat xarakteri daşıyırdı. Hadisələrin qarşısı yalnız Rus pilotlarının və dənizçilərinin yüksək səviyyədə hazırlığı sayəsində alındı. Almaniyanın müdafiə naziri Annegret Kramp'ın bildirdiyi kimi Rusiya ilə güc dili ilə danışmamağı tövsiyə edirik. Güc təhdidi birbaşa BMT nizamnaməsinin pozulmasıdır. Bu cür hərəkətlər tərəfimizdən lazımi qaydada cavablandırılacaq. Lakin biz hər zaman ən çətin problemlərin danışıqlar masasında həll edilməli olduğunu düşünürük.